Rakibi, Cavidin rakibi Gazi Georgios. Onun bir üstünlüğü var, o da doğma divarlar amelidir. Yalnız doğma divarlar ameli. Georgios'a bu görüşte mütexəssislər tərəfindən bir qədər belə demək mümkünsə, belə fikirlər səslənir ki, doğma divarlar ameli ona kömək edəcək, ancaq biz bunun əksini düşünürük. Biz inanırıq ki, Cavid bu rəyləri, bu mülahizələrin yanlış olduğunu sübut edəcək və bu döyüşü qələbə ilə başa vuracaq. Hamımız Cavid'dən yalnız və yalnız qələbə gözləyirik. Hörmətli tamaşaçılar, bu dəqiqələrdə bütün dualarımızı əsirgəməyə Cavid'dən. Qoy bu görüşü Cavid qələbə ilə başa vursun. Bir qədər bundan öncə qeyd etdiyim kimi, bu döyüşü izləyənlər arasında Azərbaycan Respublikasının prezidenti, Milli Olimpik Komitəsinin rəhbəri İlham Əliyev cənabları da var. Hər iki boksçu azarkeş sarıdan körlük çəkmir. Budur, döyüş başlayır. Cavid Tağıyev və Qazi Georgios. Zərbəni Yunan idmançı qazanır. Açığı bu dəqiqələrdə bu döyüşü şərh etmək böyük bir həyəcan içərisində şərh etmək o qədər də asan olmasa da hər halda ümid edək ki, hesabda ki, bu gerilik müvəqqəti bir halda. Artıq fərq minimuma indi. Hesab bərabərdə ancaq rəqibin daha bir zərbəsi dəqiq oldu. Çox gözəl, dəqiq zərbə endirdi Cavid. 5-4. Azarkeşlər Cavid, Cavid deyə onu qələbəyə ruhlandırırlar. Bu dəqiqələrdə hörmətli tamaşaçılar hamımızın necə böyük bir coşquyla, necə böyük bir həyəcanla bu döyüşü izlədiyimizi təsəvvürə gətirmək o qədər də çətin deyil. Hesab arasındakı fərq 3 xala bərabərdir. 8-5 hesab ilə ki, yerli idmançı irəlidədir. Hər iki idmançı kifayət qədər sürətlə başladı döyüşə. Bu da başa düşüləndir. İlk raund başa çatır. 16. Dörd xal fərqli üstünlüklə fasiləyə Yunan idmançı yollanır. Hələ ki, hadisələrin bu cür gelişi düzdür. Cavidin xeyrinə deyil, ancaq qarşıda 3 raund var. Və bu 3 raund ərzində çox şey etmək mümkündür. Mütləq toparlanmaq lazım və özünə ələ alıb bu məşqçilərin Cavidə ekranlarınıza Lider TV-nin əməkdaşları Vasif Ağamirov və Nərman Mehdiyev də gördük. Onlar da böyük coşqu ilə Cavidi qələbəyə ruhlandırırlar. Hərəyə daha bir xal. 11-7. 11-8. 11-9. Çox gözəl. Heç bir vəzlə bu dəqiqələrdə rəqibə xal qazanmaq üçün imkan vermək lazım deyil.
Eşitliyimiz kimi hörmətli tamaşaçılar. Yunan idmançısından daha çox Azərbaycan idmançısına alqış sədaları gəlir. Azərbaycan azarkeşlərinin alqış sədaları Yunanistan tamaşaçılarının səsini belə demək mümkünsə zalda batırıb. Və çox istərdi ki, Cavid də öz döyüşü ilə Yunan idmançısını məhz bu cür alqışlara uyğun olaraq döyüşsün və doğrudan da bu alqış sədalarının əvəz olmadığını sübut etsin. Qarşılıqlı zərbələr seriyası, hər iki idmançı bir-birinə xeyli sayıda zərbələr indirdi. Hazırda 5 xal fərqli üstünlüyü var Yunan idmançının. Birinci raundun başa çatmasına təxminən, ikinci raundun başa çatmasına təxminən 15 saniyə vaxt qalıb. Hələ ki, 5 xal üstünlüyü var Yunan idmançısının. Azərbaycan, Azərbaycan sədaları isə kəsilmək bilmir. Bax, buna deyərəm, əsl azarkeş dəstəyi. İkinci raundda başa çatdı. 18-14. Yenidən 4 xal fərqli üstünlük. Hələ yarışlara yola düşməzdən öncə Cavid Tağıyev özünə çox inanırdı. Özünə inam hissi bu idmançı da güclü idi və bu da təbii ki, qələbədə ən əsas, ən önəmli faktorlardan biridir. İkinci raundda bərabərlikdir, 8-8. İndi görək məşqçilərin məsləhətlərini Cavid nə dərəcədə reallaşdıra biləcək. Ardıcıl zərbələr seriyası, bu dəqiqələrdə Yunan idmançı daha fəal nəzərə çarpır. Beş xal fərqli üstünlüyü var Yunan idmançının. Hakim hər iki idmançını qaydalar çərçivəsində döyüşməyə çağırır. Fərq 4-də inir. Üç xal fərq, iki xal. İrəli Cavid, səndən yalnız və yalnız qələbə gözləyirik. Bu cür azarkeş dəstəyi altında döyüşmək doğrudan da çox möhtəşəm azarkeş dəstəyi var bu dəqiqələrdə zalda. Bu dəqiqələrdə əsas məqsəd, əsas hədəf indi təbii ki, xəbərdarlıq olacaq Cavidə. İki xal fərqlə üstünlüyü var Yunan idmançının. Bu dəqiqələrdə nəyin bahasını olursa olsun hesabı bərabərləşdirmək lazımdır. Hesab bərabərləşərsə artıq 4-cü raundda psixoloji üstünlüyü əldə ediləcək. Çox gözəl. Daha 2 dəqiq zərbə hesabın bərabərləşməsi üçün. Stop. 19 saniyə. Nəyin bahasına olursa olsun, yalnız və yalnız bu dəqiqələrdə hesabı bərabərləşdirmək lazımdır. Fərqin artmasına qətiyyən imkan vermək olmaz. Yunan idmançının bu epizoda da ayağı sürüşdü. Üçüncü raundda başa çatdı. Bu raundu
Cavidin aktivine yazmaq olar. Çünki rəqib 10 xal qazanıb, Cavid isə 11. Bir raund rəqibin xeyrinədir, bir raundda heç isə, üçüncü raundda isə Cavid üstün olub. Ümumi nəticədə isə hələ ki Yunan idmançı hesabda irəlilər 3 xal fərqi ilə və sonuncu həll edici raund. Açığı bu cür bu vəziyyətdə təbii ki, hakimin əmrindən sonra, komandasından sonra zərbə indirməyə ehtiyac yox idi. Və sonuncu həll edici raund başlayır. Yenidən 3 xallıq fərq var. İki xallıq. Çox gərgin döyüş keçir. Hesab arasındakı fərq isə 2-dən ən yaxşı halda 2-yə qədər inir. Yunan idmançı yorulub. Bu dəqiqələrdə daha çox fiziki hazırlığı yüksək olan idmançı bu vəziyyətdə qalib gələcək. Çox gözəl. Bu dəqiqələrdə yalnız bir dəqiq zərbədə bu dəqiqə ehtiyac var. Yunan idmançı hətta ringdən kənara çıxdı Cavidin zərbəsindən sonra. Bir dəqiq zərbəyə ehtiyac var. Nəyin bahasına olursa olsun bunu etmək lazımdır. Bir dəqiq zərbə hesab bərabərləşərsə artıq Yunan idmançı. Çevrildiyi üçün hakim Yunan idmançı xəbərdarlıq edir. Saniyə. Hesabı mütləq bərabərləşdirmək lazımdır. Hələ ki, bu Cavidə hesab bərabərdir. Hesab bərabərdir. Son 20 saniyə. Son 20 saniyə. Yunan idmançı açığı hakim xəbərdarlığına, mütləq xəbərdarlıq etməlidir. Nəsə hakim hələ ki, bunu etmir. Çünki artıq bu döyüşün vaxtın uzadılmasına, döyüşün qəsdən saxlanılması anlamına gəlir. Cavid irəlidədir. Son saniyələr. 32-31. Ancaq Yunan idmançı da sevinir. Açığı bunu bilmək olmur. Ümumi hesab 32-31. Cavid hesabda irəlidədir. Bu qələbədir. Görüş 32-31 hesabı ilə Cavid Tağıyevin xeyrinə başa çatdı. Bəli, Cavid Tağıyev qalib gəlir. 32-31 hesabı ilə Cavid Tağıyev qalib gəlir. Hörmətli tamaşaçılar, hamınızı təbrik edirik. Azərbaycan Boks Federasiyası, Milli Olimpiya Komitəsi, ölkə prezidenti, bütün bu dəqiqələrdə bu görüntüləri izləyən hamıya təbriklərimizi çatdırırıq. Çox möhtəşəm bir qələbə idi, çox əzimkar bir qələbə idi Cavid Tağıyevin. Bu dəqiqələrdə doğrudan da çox həyəcanlıyam mən və bu sözləri sizə söyləmək mənim üçün çox çətindir. Çünki eyni ilə sizin kimi bu işləri mən də keçirdirəm.